Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Biz bugün Türk Kültür Platformasında növbəti verilişimizə başlayırıq. Bugün 28 Haziran günü, bizcə desək 28 iyun çox bizim üçün, bizim dostlarımız üçün də maraqlı bir gündür, xoş bir gündür. Bugün mənim iki həmkarımın, Mətin bəyin və İlham bəyin doğum günüdür. Hətta İlham bəyin bugün yubileydi. Bugün münasibətilə biz xalqımızın bu fədakar insanlarını ürəkdən təbrik edirəm. Onlara möhkəm can sağlığı arzuluyuram. İşlərində uğurlar arzuluyuram. Onların hər biri bizim üçün çox qiymətli insanlardır. Ömrünün dəyərli bir hissəsini xalqımızın tərəqqisini həsr etmiş, bu sahədə uğurlar qazanmış insanlardır. Ona görə də bizim bu verilişimizdə istəyərdim ki, onlar hərəsi öz mövqələrini ifadə etsinlər və bir neçə sualla onlara müraciət etmək istəyirəm. Birinci sualı mən istəyirəm bizim hörmətli Mətin bəyə verəm, çünki bu dostlarımızın ad günündən əlavə həm də 28 Haziran ayı Türk tarixində önəmli bir tarixdir. Biz iki gün əvvəl Azərbaycan Silahlı Qüvvələrinin yaranma gününü qeyd etdik. 28 Haziranda da Türk Silahlı Qüvvələrinin yaranma günüdür. Bizim bildiyimiz, aldığımız bilgilərə görə Türk Qara Qüvvətlərinin, Silahlı Qüvvələrinin yaranması milattan önceyə gedib çıxır. Ona görə də mən vaxtı itirmədən sözü verirəm hörmətli Mətin Xocama və 28 Haziran gününün Türk dünyasında hansı önəmli yeri vardır? Bu barədə xahiş eləyərdim. Siz öz fikirlərinizi deyəsiniz. Fahir Hocam, teşekkür ediyorum. Önce selamlarımı sunuyorum. İlham Hocama da can sağlığı diliyorum. Bundan sonraki yaşamında başarılar diliyorum. Çok güzel bir gün. Evet, 28 Haziran benim de resmiyette doğum günüm olmasına rağmen aslında değil. Bu vesileyle onu da açıklamak isterim. Ben doğmuşum ama dayımın eşi de hamile ama dayım o arada askerdeymiş. Demişler ki ya bu da olsun, ikisini beraber yazdırın. Dolayısıyla beni bekletmişler. Bugün şimdi dayımın oğlu Ali Yıldırım'ın da kulaklarını çınlatayım. Ali Yıldırım'la biz bugün aynı günde kaydolmuşuz. Ama benim gerçek doğumum Nisan ayında. Ama 28 Haziran'da kayıt olunmuş. Şimdi 28 Haziran'da ne olmuş? Aslında başka daha önemli bir zamanı var. Geçip bu yıl 27'sinde bir mesaj yayınlandı. Türk Kara Kuvvetleri. Biliyorsunuz Türkiye'deki askeri yapılanmada kara kuvvetleri, hava kuvvetleri ve deniz kuvvetleri ve daha değişik özel birimler var. Ama kara kuvvetleri Türk ordusunun ana kemiğini oluşturuyor. Şimdi şeye kadar bu Yeniçeri Ocağı'nın kuruluşunu biz kara kuvvetlerinin kuruluş takvimi olarak alıyorduk. Ama rahmetli Türk milliyetçisi Hüseyin Nihal Atsız buna itiraz etti o zamanlar. Dedi ki bir dakika, yani Türkler Yeniçerilerle beraber olmadı ki. Ondan önce de vardı. Ondan önce Selçuklar vardı. Ondan önce işte Karahanlar vardı. Uygurlar vardı. Göktürkler vardı. Hunlar vardı. Siz nasıl bugünü böyle kabul edebilirsiniz? Dolayısıyla dünya tarihine de askeri literatüre geçirmiş, kendi düşüncesini benimsetmiş olan Mete Han'ın tahta çıkma tarihini önerdi. Bu müddet tartışıldı. Biliyorsunuz Mete Han askeri sistemde onluk sistemi getirmişti ki bugün de Türk ordusunun yapılanması, gördüğüm kadarıyla Azerbaycan'daki ordunun yapılanması da öyle. Yani tümen grubu oluyor. Ondan sonra işte tümenin altında işte şeylere, binlere bölünüyor, yüzlere bölünüyor ve onlara bölünüyor. Mete Han zamanında işte tümenbaşı, binbaşı, yüzbaşı, onbaşı vardı. Aşağı yukarı bunlar bugün de böyle. Yani onbaşı, yüzbaşı, işte binbaşı
ve tümen komutanı gibi hiyerarşik bir yapı var. Bu Hüseyin Nihal Atsız'ın bu fikri bir müddet tartışıldıktan sonra nihayet kabul edildi. Şimdi artık Türk Kara Kuvvetleri'nin başlangıç zamanı olarak milattan önce 209'da Mete Han'ın başa geçmesi kabul ediliyor. İşte bu da 27 ya da 28 Haziran'da yayınlanan bir tebligatla halka duyuruluyor ve kutlama yapılıyor. Bugün de sanırım bizim Genelkurmay Başkanlığı Türk Silahlı Kuvvetleri'nin şeyini kutlayacaktır. Öyle görünüyor. Ha, bundan başka ne oldu 28 tarihte? Ben ikinci bir tarihi önemli bir olay daha var benim için. 1919'da da Versay Antlaşması var. Yani itiraf devletleriyle Almanya'nın Birinci Dünya Savaşı'nı bitiren Versay Antlaşması. O da 28 Haziran'da oldu. 28 Haziran'da imzalanan bu anlaşma daha sonra işte 1920'de yürürlüğe girdi ve dünyanın tarihini değiştiren işte Bismarck'ın kurduğu Almanya artık tarihe gömüldü ve yeni bugünkü Almanya'nın temelleri atılmış oldu. Tarihte birçok 28 Haziran'la ilgili şeyler olmasına rağmen bugün sadece işte bunları söyleyebilirim. Birinci bölümde isterseniz ben burada bırakayım, sözü İlham Hocam'a verelim. Buyurun, söz sizin. Salam, ben de her iki hemşahımı salamlıyorum. Mehtim Bey doğum günü münasebetinde tebrik ediyorum. Türk Silahlı Kuvvetleri yaranması münasebetinde Türk halkını, Türk devletini, bütün Türk halklarını, Türk devletlerini tebrik ediyorum. Ona görə ki, Türk ordusu bütün Türk dilli xalqların təhlükəsizliyinə bir zəmanətdir. Bu yaxında bildiyiniz kimi Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Cənab Rəcəb Tayyib Ərdoğan Azərbaycanda səfərdə oldu. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevlə birgə Şuşa bəyannaməsi imzaladı. Bu çok mühteşem, strateji bir beyannamedir, strateji bir senettir. Ve bu beyannameden sonra, bu sazişten sonra artık biz bir millet, iki devlet olmakla yanaşı, artık biz bir millet, bir oldu, iki devlet oluruz. Ona göre de ben Türk Silahlı Kuvvetlerinin yaraması ilk dönümü münasibetini hamınızı tebrik edilen ve kısmetten de elədi ki, iki gün önce de Azerbaycan Silahlı Kuvvetlerinin yaraması ilk dönümüydü ve bugünlerde iş günü değil, demeli, hemen o bayram münasibetiyle bugünlerde Azerbaycan'da iş günü değil, təqvimde müəyyən dəyişiklik oldu. Yani biz 26'sını da 28'ini de Azerbaycan Silahlı Kuvvetlerinin yaradılması günü kimi qeyd edirik ve bugün de təsadüfən deməli Türk Silahlı Kuvvetlerinin yaranması günüyle bir yerden. Bu doğrudan da mühteşem bir tarixdir, mühteşem bir gündür. Biz arzu edirik ki Türk halları həmişə birgə olsun, onların əqidəsi de, onların məramı da, onların strategiyası da, onların dünyada mövqeyi de boşa addımlasınlar ve Türk xalqları en subsidiar xalqdır. Yani bizim olduğumuza ehtiyacımız olmasın. Ama bunu düşmənler görməlidir, olduğunun gücünü. Ondan sonra sakitləşməlidirlər. Necə ki Qarabağda biz 44 gündə zəfər çaldıq, ondan sonra ermənilər sakitləşdilər. Hərdən ateşkəsi pozmaq kimi işlər edirlər. Onda biz bilirik ki, hərdən qaynaqlanır. Biz daha təbrik edirik bu güzel gün münasibətində Türk ordusunu. Çok sağ olun, hörmətli həmkarlarım. Doğrudan da bizim bugünkü verilişimiz bayram sayağı bir veriliş alınır. 26 Haziran'da Azərbaycan ordusunun yaranması günü, 28 Haziran'da Türk ordusunun yaranması günü ve Türk ordusunun yaranmasının hələ milattan önce 2009-cu ildə Mete Xanın dövründə başlaması doğrudan da gurur verici bir hadisədir və biz bundan fəxr elə bilərik. Tarix səhnəsində Türk ordusunun, Türk xalqlarının gördüyü işlər, Türk ruhunun dünyanın uzun müddət
hakim olabilmesi ona getirip çıxarır ki, bizim geleceğimize çok dikkat bakarak bakmalıyıq ve her birinizi hakikaten bugün münasibetiyle ben təbrik edirəm. İlham Bey'in o portretini de ben demek istedim. Moskvada yaşayan bizim Rəssam xanımımız İlhamə xanım, Rusya'da yaşayan bir grup ziyarlar adında hazırlayıp ve gönderip ona da ben öz teşekkürümü bildiririm. Benim vasitemle biz onu çatdırmışız. Siz ikiniz de çok güzel giriş verdiniz. Ben istedim bir neçe meseleleri konkretleştirem. Bizim hürmetli İlham hocama böyle bir sual vermek istedim ki, Türk halklarının təhsil səviyyəsini, inkişaf səviyyəsini bugünkü dövrdə siz bunu necə qiymətləndirirsiniz və bunu öz baxışınızı istəyərdim şərh edin. Sağ olun. Mən gələn bayaqki mövzuya qayıdıram 44 günlük zəfər müharibəsinə və Azərbaycan ordusunun şanlı qələbəsinə və bütün dünya gördü ki, və bütün dünyanın müdafiə nazirlikləri, hərbi akademiyaları bu müharibənin gedişatını, bu müharibənin strategiyasını böyük bir innovasyon, bir addım kimi qiymətləndirdilər və başladılar bunu öz akademiyalarında öyrənməyə və tədris eləməyə. Ona görə ki, bu deməli, dünya hərb tarixində ilk dəfə idi, deməli, uzaqdan idarə olunan dronlar vasitəsilə həm kəşfiyyat, həm döyüş, həm hücum və bütün bu prosesdən hamısını tamamilə uzaqdan idarə etməklə dronlar vasitəsilə həll elədilər. Bu onu göstərir ki, biz artıq müasir dünyada texnologiya dövründə, bilik dövründə, elm dövründə yaşayırıq. Və məsələ bu silahlı qüvvələrin yaranması günü ilə paralel biz elmdən, təhsildən ona görə danışırıq ki, bunlar hər hansı bir ordunun gücü həmin ölkənin elminin təhsilinin gücü ilə müəyyən olur. Hələ Nobel mükafatının laureatı Maria Curie 100 il əvvəl belə bir söz deyirdi ki, elmi olmayan dövlət əvvəl-axır müstəmləkiyə çevriləcəkdir. 100 il əvvəl bəlkə də bu, o qədər də hiss olunmurdu, amma bugünləri hiss olunur ki, elmi olmayan, təhsili olmayan və yaxud da zəif olan, yəni rəqabətə qabiliyyətli elmi və təhsili olmayan ölkənin gələcəyi yoxdur. Azərbaycanın 2007-ci ildə Milli Təhlükəsizlik Konsepsiyası qəbul olunubdu. Həmin konsepsiyada elm və təhsilin milli təhlükəsizliyin əsas amili kimi xüsusi qeyd olunubdu. Və qeyd olunub ki, təhsilin keyfiyyətinin yüksəldilməsi, təhsil islahatlarının yüksək səmərəli həyata keçirilməsi ölkənin gələcək təhlükəsizliyinin təminatıdır. Bu həqiqətən də mühüm, ciddi məsələdir. Amma biz elə bir dövrdə yaşayırıq ki, deməli, Azərbaycan Respublikası və bir çox türk dilli ölkələr bir imperiya dağıldı. Həmin imperiya çərçivəsində az dövrdə təxminən bir 70 ilin ərzində Azərbaycanda təhsil və elm formalaşdı. Tarixən Azərbaycanda elm təhsil olub, amma müəyyən səbəblərdən tənəzzül olubdu, amma 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin vaxtında Bakı Dövlət Universitetinin yaradılması Azərbaycanda ali təhsilin inkişafının ilk addımıydı. Və həmin universitetin yaranması ilə Azərbaycanda təhsilin inkişafında böyük bir mərhələ başladı, sonra Azərbaycanda bir neçə ali məktəblər yarandı, təhsil sistemi formalaşdı, 40-cı illərdə Azərbaycan Milli Elm Akademiyası yarandı və s. Amma keçid dövrünlə əlaqəli bizim Sovet dönəmində əldə etdiyimiz müəyyən nailiyyətləri biz itirdik. İstir təhsil sahəsində, istir elm sahəsində. Və digər türk dilli dövlətlərdə də təxminən belə bir proses izlənilirdi. Amma şükür Allaha ki, bizdə tənəzzül dövründə Allah Taala Türkiyə inkişafında elə bir mərhələni qismət elədi ki, 90-cı illərdən sonra Türkiyədə elm və təhsil inkişaf eləməyə başladı və bütün bu türk dilli dövlətlərin də elm və təhsil sahəsində olduğu gerilik mövcud olan bu vəziyyət Türk Cumhuriyyətinin
yaxından dəstəyi ilə, yaxından təcrübə mübadiləsi ilə mən hesab edirəm ki, yaxın gələcəkdə bu geriliyi biz tədricən aradan qaldıra bilərik. Təşəkkür edirəm İlham bəy, çox gözəl deyidiniz. Hətta son vaxtlar Türkiyə Təhsil Nazirinin Azərbaycana gəlməsi, onun o vəziyyətlə tanış olması, ölkənin prezidenti İlham Əliyev tərəfindən qəbul olunması bu sahəyə olan diqqətin nə qədər aktual olduğunu göstərir. Mən xahiş eləyərdim biraz da dəqiqləşmə aparaq ki, sizin dediyiniz kimi görürük hələ problemlərimiz çoxdur. Və bu problemlərin aradan qaldırılma vasitələrini siz necə görürsünüz? Ən sadə yollarla. Türk-Azərbaycan münasibətlərinin ən böyük xüsusiyyətlərinə ondan ibarətdir ki, həm yüksək dövlət səviyyəsində, həm xalq səviyyəsində bu sahəyə maraq göstərən, çalışan insanlar çoxdur. Bunu hətta deyərdim ki, dünya tarixində unikal bir yanaşma formasıdır, analoğu olmayan bir formadır ki, bunu həm rəhbəri istəyir, həm rəhbəri səviyyəsində ölkələrimizin başçısı Rəcəb Tayyip Erdoğanla İlham Əliyevin hörmətli rəhbərlərimizin bu dərəcədə yaxınlığı, həm də bütün xalqda, bütün səviyyələrdə bu işə maraq göstərilməsi bu bizə bir güc verir ki, bu problemin ən qısa həllini tapmaq üçün müəyyən bir işlər görək. Və bu sualı mən istəyərim, sizin fikriniz çox maraqlıdır ki, biz nədə görürsünüz bu qısa yolları? Ümumiyyətlə, özlüyündə çox qlobal problemdir və bunu qısa bir ifadə ilə şərh eləmək biraz çətindir. Amma biz konturları və ümumi istiqamətləri göstərə bilərik. İstiqamətlər də bundan ibarətdir ki, mən düşünürəm ki, deməli, təhsilin səviyyələri üzrə, deyək ki, ali təhsil üzrə, ya orta təhsil üzrə, peşə təhsili üzrə, təhsilin səviyyələri üzrə birgə komissiyalar yaradılmalıdır. Türk ekspertlərinin iştirakı ilə, Türk mütəxəssislərinin iştirakı ilə və bizim mütəxəssislərinin iştirakı ilə və Türkiyədə olan mövcud qabaqcıl təhsil təcrübəsi Azərbaycana transfer edilməlidir. O birgə komissiyalar deməli, real vəziyyəti monitoringin aparmalıdır və mövcud durumdan A nöqtəsindən də ki, B nöqtəsində gəlmək üçün hansı addımlar, hansı layihələr olmalıdır, hansı müddətdə olmalıdır, nə qədər maliyyə olmalıdır, nəticəsi nə olmalıdır. Bax, təhsil səviyyələri üzrə, yəni biz bunu səviyyə, tək-tək səviyyələr üzrə eləsək çox vaxt edəcək. Məsələn, bir belə bir komissiya universitet təhsili üzrə olmalıdır, bir komissiya orta təhsil, bir komissiya peşə təhsili üzrə və s. Hətta məktəbə qədər təhsil üzrə də mən hesab edirəm, belə bir komissiyalar olmalıdır. İkinci mərhələ, deməli, bu müəyyən olmuş layihələrlə bağlı hansı işlər ki, görünməlidir. Hər universitetə bir neçə nəfər, deyək ki, müşavir qismində Türk mütəxəssisləri dəvət olunmalıdır. Bunlar ola bilər ki, elə Bakıda yaşayıb işləsinlər. Ola bilər ki, Bakıda yaşamasalar da uzaqdan iş formatında Türkiyədə yaşayaraq, amma daim bu layihələrin universitetlərdə icrasını nəzarət eləsin, monitoring eləsin, o layihələrin həyata keçirilməsi üçün mütəmadi tövsiyələrini bildirsin və s. Bax, bu qayda ilə deməli, biz illərlə işləməliyik. Bunun nəticəsində deyək ki, universitet fəaliyyətinin bütün istiqamətləri üzrə tədricən irəliləyiş ola bilər. Eyni zamanda ən mühüm məsələlərdən biri universitet müəllimlərinin ixtisas artırma və təkmilləşdirmə işinin təşkilidir. Siz təsəvvür edin, Azərbaycanda təhsil islahatı başlanan bir ərəfədə müəllimlərin təkmilləşmə və ixtisas artırma sistemi dağıldı, ləğv olundu. Və beləliklə də bütün professor müəllim heyəti, orta məktəb müəllimləri hansı islahatlar həyata keçirilir, nə yeniliklər olacaq, bunu necə icra eləmək lazım, bu haqda bunların məlumatlandırma imkanları olmadı. Və bu da bu islahatların səmrəsini xeyli aşağı saldı. Yəni, bax, belə istiqamətlər üzrə əlaqələr olmalıdır, universitetlər arasında
şəbəkə birliği olmalıdır, birgə konferanslar olmalıdır. Bayaq mən söylədim ki, bizim müəllimlərin Türkiyə universitetlərində onlayn formatda ixtisaslar üzrə müəyyən bir kurslar keçilməsi təmin olunmalıdır. Çünki hal-hazırda dünya universitetlərində çox böyük işlər görülür. Dünya universitetlərində deməli, smart təhsil, smart universitet işlər görülür. Kifayət qədər inkişaf etmiş onlayn universitetlər var. Təhsilin rəqəmsallaşması üzrə böyük işlər görülür və bu işlərin hamısında biz çox gerideyik. Uzun müddət Azərbaycanda günü bugün də olmaq şərti ilə distant təhsili bizim təhsil sistemimizə gəlməsinə imkan verilməyibdir. Və ona görə də bu məsələlər hamısı yüksək səviyyədə layihələnməlidir, planlaşdırılmalıdır və tədricən bizim necə ki bir ordu deyirik, bir millət, bir ordu, iki dövlət. Mən hesab edirəm ki, bizim təhsil sistemimiz də, elm sistemimiz də inteqrasiya olmalıdır. Və Azərbaycanda Sovetdən qalma 30 il vaxt keçib, artıq onlar hamısı yaşlaşıblar. Amma kifayət qədər potensiallı alimlərimiz var. Sadəcə bu 30 ilin ərzində onların öz potensialını inkişaf etdirməyə, normal deməli, təliqat aparmaq üçün şəraitlərin yaradılmasına, laboratoriya avadanlıqların yaradılmasına, onların xarici deməli, jurnallara çıxışının təmin olunmasına, belə məsələlərdə problemlər var idi. Ona görə də bizim elmi potensialımızı, kadrlarımızı biz kifayət qədər dəstəkləyə bilmədik deyə, bax, belə geriliklər yarandı. Amma belə inteqrasiya olsa, belə dəstəklər olsa, o artıq təqaüd yaşına çatmış həmən alimlər müəyyən qədər inkişaf eləyər və ardınca da yeni gələn nəsli gənc alimləri apara bilərlər. Bugün Azərbaycanda gənclərin elmə gəlişi çox zəifdir. Potensiallar, gənclər də elmlə məşğul olmaq istəmirlər, müəyyən qabiliyyəti olanlar da gedirlər xarici ölkələrdə, xarici universitetlərdə elm təriqətlə məşğul olur. Bizdə təsəvvür edin, alimin maaşı 200 dollar. Və Bakı da bahalı şəhərdir. Bakının qiymətləri elə biz çox məsələlərdə Avropanın qiymətləri səviyyəsindədir. O 200 dollarla burada elmlə məşğul olsun, yoxsa elində kompüterlə internet alsın. Və yaxud da məişət problemlərini həll edilsin. Yəni, belə problemlər 30 ilin ərzində olubdur və onun da nəticəsində universitetlər və elmimiz çöküldü sözün həqiqi mənasında. Və mən bunun yeganə çıxış yolunu Türkiyə ilə inteqrasiya və Türkiyə təhsil sistemində elmin təşkili və idarə edilməsində olan müsbət təcrübələri əlaqələndirmək, öyrənmək və nəhayət tətbiqi yönümlü nəticələr almaq ki, onlardan Azərbaycan iqtisadiyyatında və yaxud da digər ölkələrin iqtisadiyyatında tətbiq oluna bilsin və o deyək ki, həmən innovasiyalar ölkə elminə pul gətirilsin. Çox təşəkkür edirəm İlham bəy, çox dəyərli açıqlama verdiniz, minnətdaram. İstəyirəm buna yaxın sualı, mən Mətin bəyə də verirəm bu sualı ki, istəyirəm onun da fikrini öyrənəm. Ümumiyyətcə, Türkiyə-Azərbaycan eğitim işbirliyi necə olmalıdır? Burada Mətin Bey'in fikri de benim için maraqlıdır. Evet, hocam, benim tez konum Azerbaycan eğitim sistemiydi. Hatta Bakü'ye geldim, o zaman orada tahsil nazırlığından 2000 yıllarındaydı. Gelecekteki planları falan, stratejik planlara da baktım. Ve 3 bölüme ayırdım Azerbaycan eğitim sistemini. O Çarlık dönemi, komünist dönem ve bağımsızlık dönemindeki eğitim sistemi nasıldır diye. Şimdi bunları incelerken benim karşıma bir şey çıktı. Eğitimin her alanında, yaşamın her alanında, günlük yaşantıda Ruslar vardı. Ruslar. Eğitimde de Ruslar var. Öyle bir planlama yapmışlar ki hangi kapıyı açsanız, hangi yoldan yürüseniz karşınıza bir Rus çıkıyor. Şimdi Ruslar bunu çok iyi tahlil etmişler. Şunu bilmişler ki biz eğer buna müdahil olmazsak Azerbaycan'da Türkiye'de en ufak bir yakınlaşmada zaten bütünleşecekler. İşte bunun örneğini şimdi görüyoruz. Yani bizim bir yakınlaşmamız hemen anında her alanda bütünleşmeye doğru gidiyor. Askeri alanda, ekonomik alanda, eğitim alanda. Çünkü
aynı halk, aynı dili kullanıyor, aynı kültürü yaşıyor, aynı yaşam düzeyi içerisinde tarih süzgecinden geçmiş gelmiş, halkın bir kısmı orada kalmış, bir kısmı Anadolu'ya yerleşmiş. Aynı halk bu, aynı insanlar, aynı milletler. Dolayısıyla Ruslar bunu iyi ihlal ettikleri için maalesef yıllarca bizi birbirimizden koparmak için çeşitli hilelere başvurdular. Şu andaki sisteme geldiğimizde, evet, Azerbaycan'la Türkiye rahat olduğu zaman bir bütünleşme gerçekleşiyor ve çok hızlı oldu bu. Eğitim alanında da bunun biraz daha gelişmesini arzuluyoruz. Ancak İlham Hocam'ın dediği şeye ben de katılıyorum. Gerçekten çok ciddi problemlerimiz var. Hem Azerbaycan'da, Türkiye'de de var. Türkiye'de şu anda epeyce üniversitemiz var. Hemen hemen her şehirde bir üniversite var ama bilim üretmiyor. Dünyadaki üniversiteler içerisinde bizim şeyimiz yok. Bilimsel bir projemiz çok az sayıda var. Yani ilk 500 üniversiteye içerisine giren Türk üniversiteleri yok gibi. Bir iki tane işte bazen giriyor, bazen çıkıyor ilk 500'ün içerisinde. Bununla biz dünyayla yarışamayız. Şimdi hedef şu, eğer biz dünyayla yarışmayı düşünüyorsak elbette bu işin temelinde eğitim olacak. Buna Azerbaycan da, diğer Türk Cumhuriyetleri de, Türkiye Cumhuriyeti'nin kendisi de bilim üreterek, proje üreterek, geleceğe yönelik çalışmalar yaparak bunu gerçekleştirebilir. Ama şimdi bilimden uzak şeylerle uğraşınca olmuyor. Ben hocama katılıyorum. Yani bir Azerbaycan'daki 200 dolar alan bir hocanın orada bilimsel çalışma yapması mümkün değildir. Aynı şey Türkiye'de belki biraz daha iyidir ama burada da yeterli değildir. Yani burada belki bir öğretmenin maaşı işte 700-800 dolar civarında. Burada da hayat şartları çok zorlaşıyor. Ve şimdi bizim bilim adamlarımız da yurt dışına gitmenin yollarını arıyor. Ve konusunda uzman olan kişiler, gerçekten müthiş bir göç yaşıyoruz yurt dışına. Bunun önlemenin yolu biraz daha bilim alanına, eğitim alanına hükümetin gerekli fonlar aktarması, iyi bir bütçe ayırması. Çünkü geçen bir programda da yine aynı şeyi konuşmuştuk. Bir ülkenin kalkınmışlık düzeyi o ülkedeki insanların eğitilmişlik düzeyiyle doğru orantılıdır. İnsanlarınız ne kadar çok eğitilmişse o ülke o kadar çok kalkınmıştır ya da tam tersidir. Öyleyse her hükümetin, her devletin hedefi gelişmek, dünyada söz sahibi olmak, üretmek ve para kazanmak amacı olduğuna göre bunun temelinde eğitim yatıyor. Eğitim sisteminin iyi elden geçirilmesi ve eğitime yatırım yapılması şart. Eğitimi yöneten kişilerin, öğretmenlerin, hocaların iyi yetiştirilmesi ve kafasında dinç olması lazım. Cebinin de dolu olması lazım ki güzel şeyler üretelim. Teşekkür ediyorum hocam. Burada sözlerime son veriyorum. İlham hocamın da bu axırıncı çıxış yollarını göstərməkdən sonra mənim həqiqətən belə bir sual çıxır ortaya ki, artıq biz öz xalqımızı necə görürük? İlk baxışdan ziyalıların da, alimlərin də, siyasətçilərin də gəldiyi bir nəticə odur ki, dərin inteqrasiya olmadan rəqəmsal dövrdə bu xalqların tam şəkildə birliyinə nail olmadan uğur qazanmaq olduqca çətin olacaqdır. Ona görə də mən belə bir sualla müraciət eləmək istəyirdim İlham Xocama ki, bu rəqəmsal iqtisadiyyat dövründə ümumiyyətcə Türk xalqlarının inteqrasiyasını siz necə görürsünüz, necə təsəvvür edirsiniz və hansı yolla getmək daha məqsədə uyğundur? Xahiş eləyərdim ki, bu suala da İlham Hocam cevap versin. Ümumiyyətlə, Türk xalqlarının tarixi boyu həmişə onların ittifaqına, birləşməsinə, inteqrasiyasına ehtiyac olur. Turan anlayışı bizim ədəbiyyatımızda da, tariximizde de, hər tariximizde de tez-tez işlənilir və bu xalqların bir böyük bir arzusu olur. Amma biz bugünləri qloballaşma dövründə yaşayırız.
küreselleşme dönümünde yaşıyor. Yani dünyanın bütün ölçeleri integrasyon olur bütün sahelerde. Ve bu proseslerin de teknoloji bazası internet şebekesi üzerinde gelir. Yani bu globallaşma, birleşme, informasiya kanalları vasitəsində həyata keçirilir. Və bu vasitə, deməli, globallaşmanın texnologiyası, informasiya cəmiyyətinin texnologiyası imkan verir ki, türk dilli dövlətlər öz aralarında daha yaxın inteqrasiya olsunlar, daha yaxın birləşmə olsunlar. Bu, onların həm ideologiyasında, həm onların təhsilində, həm onların iqtisadiyyatında, hərbi fəaliyyətində, elmi fəaliyyətində, bütün sahələrdə belə inteqrasiya olmalıdır və bunların da inteqrasiyası məhz bu rəqəmsal texnologiyalar vasitəsilə olacaq. Biz xalqımızın gələcəyini necə görürük? Yəni, bu görəcəyimiz gələcək bu baxış, gündə dəyişən baxış deyil. Bu bir strateji baxışdır. Bunu 100 il bundan əvvəl Azərbaycan Xalq Cümhuriyyəti dövründə Azərbaycan bayrağı qəbul olunanda o bayraqda göstərilən rəqlər, İslam, Türkçülük və müasirlik bu üç istiqamət Azərbaycan dövlətinin strategiyası olubdur. Və bu günləri də müstəqillik dövründə müstəqil Azərbaycan Respublikasının bayrağıdır, onun fəaliyyət istiqamətidir, onun strategiyasıdır. Və bizim o bayraqda göstərdiyimiz üç istiqamət eyni zamanda Türk dövlətinin də fəaliyyətinin istiqamətidir. Çünki Türk dövləti türkçülüyün vətənidir, İslam dövlətidir və dünyavi bir dövlətdir. Dünyaya inteqrasiya olunan bir dövlətdir. Avropa İttifaqına və digər inkişaf etmiş ölkələrlə inteqrasiya gedən bir dövlətdir. Ona görə də həmin bizim bayrağımızda olan strateji məqsəd elə Türkiyənin də Azərbaycanın da strateji məqsədidir və biz də o məqsədə uyğun daim can atmalıyıq. Deməli, demokratiya, türkçülük və İslam. Biri bizim mənəviyyatımızı müəyyən eləyəcəkdir, biri bizim ruhumuzu, cəsarətimizi müəyyən eləyəcəkdir, biri də bizim dünyanın inkişafı ilə paralel addımlamağımızı təmin eləyəcəkdir. Və bugünlə rəqəmsal bir dövrdə, bilikləri əsaslanan bir dövrdə bunları eləmək daha asandır, nəinki 100 il bundan əvvəl. Sadəcə biz bu işləri daha yaxşı layihələndirməliyik, planlaşdırmalıyıq, fasiləsiz olaraq bu işlərlə məşğul olmalıyıq və mən də bunu elə başa düşürəm ki, bunun nəticəsində deməli, artıq qloballaşma türk dilli xalqlar arasında, türk dilli dövlətlər arasında qloballaşma proseslərinin deməli, tendensiyasına uyğun olaraq bu inteqrasiya gedəcəkdir. Çox qısa da olsa, çox strateji bizim məqsədlərimizə doğru, hansı istiqamətdə hərəkət etdiyimiz lazım olduğu barədə sizin göstərdiyiniz bu düzgün yanaşma, elmi yanaşma əlbəttə çox maraqlıdır. Keçən dəfəki bizim verilişdən sonra da bu sahəyə xüsusilə diqqət yetirilmişdir. Əslində bu təklif olunan Turan Universiteti də yaşama haqqı olan bir ideyadır. Bunu təkrar eləyirəm, keçən verilişimizdən qalmadı. Əsas məsələ odur ki, hərəkətdə olmaq lazımdır. Hər şeydən əvvəl onu demək istəyirəm, dünya çox sürətlə dəyişir. Ola bilsin ki, dünən aktual ideyalar bugün öz aktuallığını itirir və yaxud da yeni ideyalar meydana çıxır. Bu sahədə də elmi yanaşmanın öz xüsusi yeri vardır. Bu sahədə ona görə də bu suallarımıza ətraflı cavab verdiyinizə görə mən hər iki həmkarıma öz dərin minnətdarlığımı bildirirəm və sizin yenə də ad gününüzü təbrik eləyirəm. Türk Silahlı Qüvvələrinin yaranması günü münasibəti ilə bütün xalqlarımızı, bütün Türk dünyasını mən təbrik eləyirəm ki, əsri min illərdən əvvəl qoyulmuş belə bir ordu sistemi
Bugün də bizim stabilliyimizin, müstəqilliyimizin, azadlığımızın garantı olarak kalmaqdadır. Mən bununla da istəyirəm bugünkü verilişimizi bağlayam. Sizin hər birinizə öz dərin təşəkkürümü bildirirəm. Yenə sizə can sağlığı arzuluyorum. Hocam, izninizle bir şey eklemek istiyorum. Deminki konuşmamda şeyi unuttum ben. Azerbaycan'da bu eğitim millileşmesine emeği geçen Hasan Bey, Zerdabileri, Ahundoğulları, işte Ali Merdan Topçubaşları ve İsmail Bey Gaspıralı'na da. Zeynel Abidin Tahiyevi, bunları rahmetle anıyorum. Yani bu insanlar o zamanlarda gerçekten hangi şartlarda, ne zorluklarla o çalışmaları yaptılar. Bugüne kadar geldik. İnşallah bundan sonra daha yolumuz aydınlık, daha iyiye doğru gidecektir. Bu temenniyle ben de sözlerimi bitiriyorum. Ben de bu dilenlere elave olarak gelirmek istiyorum ki, dünya rekabet dünyasıdır. Mübarizə dünyasıdır. Ve get-gede görürük ki, müeyyən global kuvvetler var. Ümumiyyətlə, bəşəriyyətin özü üçün təhlükə yaradırlar. Nəinki bu etnik birliklər üçün yaradırlar. Mənim yadıma gəlir, 15 il bundan əvvəl biz bu türk dilli xalqların elm və təhsil inteqrasiyasından ki danışırıq. 15 il bundan əvvəl Moskvada belə bir ideya var idi. Slavyan xalqlarının deməli, təhsil və elm sisteminin inteqrasiyası. Amma o baş tutmadı, çünki görünür, o inteqrasiya, o üç xalqın, Rusya, Ukrayna, Belarusya olan üçünün də marağına uyğun deyilmiş. Ona görə o inteqrasiya baş tutmadı. Amma bizim bu elm, təhsil və digər sahələrdə inteqrasiyamız bu bir qardaşlıq, qardaş xalqların inteqrasiyasıdır. Burada heç kəs öz marağını gülmür. Burada ümumi maraqdır ki, Türk birliyi güclü olsun ki, dünya səviyyəsində olan təhdidlərə biz bir yerdə mübarizə edə bilər. Biz bir yerdə olaraq müqavimət göstərək. Bəli. Çünki zamanın çağırışına bir yerdə cavab verir. Bəli. Bizim tariximiz göstərir ki, Azərbaycanın müstəqili tarixi göstərir ki, biz tənha olanda, tək olanda və xüsusən də qonşu dövlətlərin də arasında dost olmayan ölkələr çoxdur. Ona görə də bizə çətin olurdu. İndi Allah'ın köməkliyi ilə bu prosesdə getdikcə gücümüzü tanıdıqca biləcəklər kim kimdir. Bu şəkildə mən uğur arzu edirəm bizim bu proseslərimizə və arzu edirəm ki, bu Allah'ın razılığı ilə, izni ilə bu inşallah baş tutacaqdır. Bugünümüz üçün aktual olan məsələlər ətrafında bizim bu bayram sayağı verilişimizdə çox güclü, maraqlı fikirlər səsləndi. Hər iki xocama öz dərin təşəkkürümü bildirirəm. Onlara can sağlığı arzuluyuram. Dün tariximizdə öz xüsusi rolunu oynamış Türk Silahlı Qüvvələrinin yaranması münasibəti ilə bütün Türk dünyasının xalqlarını hamısını təbrik edirəm və bizə xoşbəxt gələcək arzuluyuram. Çox sağ olun. Sağ olun. İyi günlər. Görüşmək üzrə. Sağ olun.